namın divarına, namın çirkinə. Bu nə biabırçılıqdır. Bu illərdir bu pullar xərclənir. Hara gedir dostlar? Bu qəzetlər çıxır, qəzetlər. Hamısı meyvəli bazarında meyvənin altına yığılır. Həmin qəzetlər burdan pərakəndə olaraq ora satılır, gedir. Bəs yaxşı, buranın rəhbərliyi hər otaqdan 200 manat yığır. Ayda 300 min, 400 min, 200 min. Nə qədərsə pullar, hara gedir pullar? Bir dənə buranın gününə baxın, qurban olsun dostlar. Buranın gününə baxın. Vay, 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 vay. Bu nədir? Haradır bu? Vay, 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 vay. Buna bax dostlar, qazanlara baxın. Siz Allahdır. Bunu da evindən gətməmişəm. Buna bax, qazan. Nə istəyirsiniz? Bu da Azərbaycan nəşriyyatı dostlar. Heç ağlıma gəlməzdi ki, nə vaxtsa ata Abdullayevin mənə xeyri dəyər. Xeyir deyəndə maddi xeyri nəzərdə tutmuram, yox. Bax, bu gördüyünüz kadrları nəzərdə tuturam. Ata Abdullayev bu kadrları çəkməklə axır ki, bir yaralı barmağa məlhəm oldu. Sağ ol, ata. İndi qayıdaq əsas məsələyə. Yəqin bildiniz, sujetimizin mövzusu nədir? Bəli, Azərbaycan nəşriyyatı və bu binanın içində və çölündə baş verənlər. Əli Həsənov taxta tacından indirilsə də səltənəti davam edir. Bir türlü pis əlini Azərbaycan mətbuatından və Azərbaycan nəşriyyatından çəkmir. Azərbaycan nəşriyyatının binasını dövlətin olsa da dədə mülkü kimi istifadə edir. Necə? Çox sadəcə. İndi təqdim edəcəyim faktlar sizə nə demək istədiyimi daha yaxşı izah edəcək. Əvvəlcə bu əzəmətli 9 mərtəbəli Azərbaycan nəşriyyatı haqda sizə qısa məlumat verim. Azərbaycan nəşriyyatı 1974-cü ildən fəaliyyət göstərir. Ölkədəki ən böyük mətbə nəşriyyat komplekslərindən biridir. Müxtəlif jurnallar, qəzetlər bu binanın divarları arasında fəaliyyət göstərib. O vaxtda nəşriyyatda dərc olunan qəzetlərin bir çəkisi vardı. Jurnalistlər əsl məktəb görmüş professional qələm sahibləridir. Azərbaycan nəşriyyatında uzun müddət əsl qələm sahibləri məskunlaşıb fəaliyyət göstərdi. Ta ki, o qara günə kimi. Hansı ki, Əli Həsənov Azərbaycan mətbuatının üstünə qara bulud kimi çökərək birinci Azərbaycan nəşriyyatının binasını ələ keçirdi, sonra isə orada fəaliyyət göstərən samballı qəzetləri, redaktorları reketlərlə əvəz etməyə başladı. Azərbaycan nəşriyyatının binası oldu bir gəlir mənbəyi. Əli müəllim düşündü ki, hər nə yolu olursa olsun, bu binadan gəlir götürmək lazımdır. Başladı binanın otaqlarını aylıq ortalama 200 manatdan icarəyə verməyə. Daha baha verə bilməzdi, çünki nəşriyyatın binasının bir alt damından fərqi yoxdur. Uçuq, sökük, binadan gələn qoxu isə konkret alt damının isidir. İnanın ki, mübaliğə etmirəm. Bax, bu reketçilikdir. Bax, hamısı bu vəziyyətdən gəlir, dostlar. Reket jurnalistika, bax, söz azadlığının təminatı, bax, bu cür hallardan başladı, dostlar. İllər bu mətbuata. Demək, dostlar, burada 9 mərtəbə var, hər mərtəbədə 50-60 otaq var. Bunun hamısı 200 manatdan icarəyə verilir. Həmin o 200 manata verilən icarəyə otaqlar kimlərin cibinə gedir bunlar, dostlar? Axı, cənab prezident mətbuatın dostudur, deyir. Hər dəfə deyir ki, mən mətbuatın dostuyam. Niyə bu vəziyyətə salır mətbuatı? Göstərək, bu necə mətbuatıdır? Ala, bu nədir, ala, bu nədir, ala, bu nə bir abırçılıqdır. Vay, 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 buna, buna, dostlar, baxın. Baxın, dostlar, dostlar, hamısı cəzalı, baxın bu şəraitə bir dənə baxın. Bu nə bir abırçılıqdır, bu nədir, bu nə obyektivlik gözləmək olar. Hələ mən bunun içində minlərlə bəlkə oyun çıxardan otaqlar var. Burada dostlar, məndə məlumatlar çoxdur. Hamısını baxıram, göstərirəm dostlar sizə. Baxın, görün Azərbaycan mətbuatını nə günə qoymuşum. Çox maraqlıdır, dövlətin nəşriyyata təmir üçün ayırdığı pulun axırı necə oldu? Axı bir vaxtlar nəşriyyatı boşaldırdılar ki, bəs prezidentin sərəncamı var, nəşriyyat yenidən təmir olunacaq. Yəqin Əli müəllim o pulun da dalına keçib. O ki, qaldı binanın bütün otaqlarında qəzetlərin, jurnalların yerləşib fəaliyyət göstərməsinə, bu heç də belə deyil. Bu binanın içində hər peşədən olan insan bir otaq icarəyə götürüb. Zərgər, stomatolog, dərzi, dülgər və s. nə desəniz var. Əli Həsənov binanı icarəyə verəndən sonra düşünüb ki, onsuz da Azərbaycan nəşriyyatını bütünlüklə ələ keçirmişəm.
Nəyə görə bir binadan gələn gəlirlə kifayətlənim ki, binanın balansında olan obyektləri də icarəyə verir. Beləliklə, Əli Həsənov nəşriyyatın arxasında olan inzibati binanı Xaçmazın keçmiş deputatının oğluna icarəyə verir və o da orada 2017-ci ilin aprelin 29-unda İN adlı bir disko klub açır. Açılış tədbirində iştirak etmək üçün əvvəlcədən biletlərin onlayn satışı təşkil edilir. Hətta Avropadan DJ qismində əcnəbi də gətirilir. Bu qalmaqallı tədbirin sabahsı günü müvafiq dövlət qurumları tərəfindən baş vermiş biabırçılığın aradan qaldırılması ilə bağlı Azərbaycan nəşriyyatının rəhbəri Ağabəy Əsgərova ciddi göstəriş verilir. Klub bağlanır. İN adlı disko klubun fəaliyyətinin qarşısı alındıqdan sonra bir neçə ay bu obyekt boş qalsa da, Azərbaycan nəşriyyatının rəhbərliyi buranı bir dəfəlik satışa çıxarmaq qərarına gəlir. Nəşriyyat daxilindəki etibarlı mənbənin məlumatına əsasən satış məqsədi ilə Əmlak Komitəsi Azərbaycan nəşriyyatının rəhbərliyi və real müştərilərin iştirakı ilə həmin yerə bir neçə dəfə baxış keçirilir. Buranın konkret olaraq neçə satıldığı haqda hər hansı bir bilgi əldə edə bilməsək də, yüksək məbləğdən söhbət getdiyi istisna olunmur. Əli Həsənov görünür 2017-ci ildən yolçu olduğunu bilirmiş. Buna görə də özəlləşdirə bilmədiyi nəşriyyatın binasını yavərlərinin, yəni nəşriyyatın direktoru Ağabəy Əsgərovun, nəşriyyatın mətbuat katibi Yeganə Qasımovanın və baş mühəndis Ləbib Ləbibovun köməyi ilə Azərbaycan nəşriyyatına məxsus nə varsa satıb əldən çıxartmağa çalışıb. Deyib ki, gedər ayaq dövlətdən nə qoparsam, kardır. Bununla da qızğın alver başlayır. Azərbaycan nəşriyyatının balansındakı Abşeron rayon Xırdalan şəhərində yerləşən və böyük ərazisi olan kağız ambarı, həmçinin Xəzər rayonu Nardaran qəsəbəsində yerləşən 12 hektar torpaq sahəsi eləcə də nəşriyyatın inzibati ərazisinin bir hissəsi satışa çıxarılır. Bu ərazilərin təcili satılması üçün qiymətdə kifayət qədər güzəşlər edildiyi də deyilir. Azərbaycan nəşriyyatının arxasında yerləşən və qurumun balansında olan yataxananın ərazisi isə artıq satılıb. Qeyd edək ki, söhbət 5 sotdan çox torpaq sahəsindən gedir. Sözü gedən ərazi sotu 25 min manata imişlidən olan müştəriyə satılıb. Həmin ərazidə isə bax bu gördüyünüz restoran tikilib. Ağabəy Əsgərovun müavini Etibar Hübmətov Azərbaycan nəşriyyatının balansında olan 40 sot torpaq sahəsini isə İran vətəndaşı olan iş adamına satacağına söz veribmiş. Hansı ki, həmin torpaq sahəsinin bir sotunun qiyməti 50 min manata razılaşdırılıb. Görünür, Əli Həsənov vəzifədən çıxarılsa da imtiyazları hələ də əlindən alınmayıb. Hələ də qılıncının dalı da qabağı da kəsir. Bir dayılıb görəcəyik ki, Azərbaycan nəşriyyatını tamamilə satıb yerində də böyük bir molucu aldıblar. Bununla da Əli Həsənov onsuz mətbuatın heç kəsə lazım olmadığını deyəcək.